Azərbaycan bu məsələni tək başına həll etdi. Dağlı Qarabağ münaqişəsi həll olundu. Noyabrın 10-da imzalanmış bəyanat bunu təsdiqləyir. O ki, qaldı statusa, mən öz çıxışlarımda statusun ünvanını göstərdim. Daha bir dövrə qayıtmaq istəmirəm. Status hardadır, onu hər kəs bilir. Və hesab edirəm ki, Ermənistan üçün və erməni xalqı üçün bu məsələ nə qədər az dilə gətirirlərsə, o qədər də yaxşı olar. Çünki Ermənistana və erməni xalqına yanlış vədlər vermək lazım deyil. Onları bu günə salan səbəblərindən biri də məhz o idi. Hülya idi, iddia idi, əsassız istəklər idi. Və bu istəklərə rəvac verən bəzi xarici ölkələrin siyasətçiləri də bax, erməni xalqının bu rəzil duruma salınmasında öz rolunu oynadılar. Ona görə status məsələsi ümumiyyətcə gündəlikdən çıxmalıdır. Dağlı Qarabağ Azərbaycanın əzəli torpağıdır. Faktiki olaraq biz bugün ümumiyyətcə Dağlı Qarabağ ifadəsini də işlətməməliyik. Qarabağ Aranlı dağlı Azərbaycanın ayrılmaz hissəsidir. Onun bir hissəsində erməni xalqı yaşayır. Biz buna etiraz eləmirik. Baxmayaraq ki, erməni əhalisi ora 19-cu ilin əsrin əvvəllərində köçürülmüşdür. Biz etiraz eləmirik. Bizim başqa yerlərimizdə də erməni əhalisi yaşayır və heç bir problem yaşanmır. Ona görə statusla bağlı hesab edirəm ki, əgər kimsə bugün bu məsələni qaldırırsa, sülhə yox, qarşıdurmaya daha çox xidmət göstərir.